Davam edən güclü külək paytaxtda 11 ağaca sındırıb, 19 ağacını isə budaqlarını qırıb. Hazırda Bakıda küləkli hava şəraiti davam edir. Bundan əlavə, Goranboyda da külək bir sıra fəsadlar törədib. Belə ki, gecə saatlarında rayonun bir neçə ərazisində iri gövdəli ağaclar açıb. Nəticədə bəzi küçə işıqlandırıcıları sınıb. Bakı-Qazax magistral yolunun rayon ərazisindən keçən hissəsində metal yol ayrıcılarına da zərər dəyib. Bir sıra kəndlərdə elektrik enerjisinin verilməsində fasilə yaranıb. Axşam saatlarından başlayaraq əsən güclü külək səbəbindən Goranboy rayonunun Boluslu, Məşədi Qaralar, Eyvazlılar və yaxın kəndlərdə elektrik enerjisinin verilməsi dayandırılıb. Küləkli hava şəraiti Gəncə şəhərində və yaxın rayonlarda da müşahidə olunub. Məlumat üçün bildirək ki, Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq. Axşama doğru güclü şimal-qərb küləyi zəifləyəcək. Havanın temperaturu gecə 20-25, gündüz 25-28 dərəcə isti olacaq. Azərbaycanın əksər rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq və dağətəyi rayonlarda ara bir yağış yağacağı gözlənilir. Qısa müddətli leysan xarakteri olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər dağlıq ərazilərdə duman olacaq, güclü qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 9-14, gündüz 15-20 dərəcə isti olacaq.